gəlmisiniz biz elədiniz. İlxan, salamlayırıq sizi. Bütün tamaşaçılarımızı gəlin salamlayaq. Necəsiz? Çox sağ olun. Aha. Aha. İlxan, mikrofon mən tutum. Artıq buradasa. Firnizə, bəli. Enay xanımdır. Enay xanım, təbii ki, bilirəm, dəfələrlə söhbət olub. Mafəm, gəlin siz də bura. Və bugün verişə gəlində qar yağdı və Enay xanımla bərabər verişə gəlirsiniz falan. Bu ömür yolunda bir filmdir, bir hekayədir. Nə qədər maraqlı, çətin həyatınızda, ömrünüzdə günlər olub, düzdürmü? Amma bir eytiraf da eşitmək istəyərdik bu həyat yoldaşınıza. Bilirəm, bizim də evdəkilər danışmağın arası yoxdur. Danışır, ölür eytiraf üçün, ver ona mükafatdan, boynuna qoymaq. Eytiraf göz qabağındadır, iki dənə gül kimi evlad var. Ay, Allah qorusun. Allah razı olsun. İnşallah bilirəm ki, toya da. Onu bildiyi, Elnarənin sevgini eytiraf elə ki, sevirdən yaşayan mənəm. Evladı bildi, bizdə 50 dənədir, doğru. Allah qorusun hamısın, Allah köməyiz olsun. Dedim də sözümü də. Yox, mən istəyirəm, deyəsən ki, Elnara xanım, mən sizi sevirəm. O deməz. O deyəcək, sən boynuna qoymayıb deymiş deyəcək. Sən sizə şey eləmək, mən istəyirəm onu deyəsən. Mən bilirəm, bax, sən sevir. Sevgi təşə Allaha olur. Mən biz yaxşı dostuq. Dedim mən ki, biz yaxşı dostuq. Yəni, əslində, həyat yoldaşı olaraq insan bir-birinə söhbəti çəp düşür, filan, filan. Amma biz yaxşı dost oluruq, dostuq. Yəni, müəyyən yerə gedəndə məsələn deyirəm, İlxan, İlxan, ona babi daha yaxşı, qoy, görək maşın sürcə. Bir də mənim sadəcə olaraq bir həyat yoldaşısınız və xanımlar daha həssas olurlar və fikirlərini daha tez ifadə etməyə bacarırlar. Amma əgər bugün Elnarə sadəcə olaraq sənətdə olmasaydı, bir evdar xanım olaraq da mən bilirəm, bir həyat yoldaşınıza bir kəlmə, amma bu xalqın qarşısında söyləyəcəyiniz bir kəlmə olsaydı, desəydilər ki, Elnarə, bir dənə cümlə deyə bilərsən. Mən bir cümlə deyirəm ki, kaş bütün insanlar Elxan kimi qəlbi təmiz olsun, imanlı, vicdanlı, təqvalı olsun. Mən kaş onu arzulayıram hər kəsə. Onun ruhu da pakdır. O çox tərbiyəli insandır. Yəni, yenə də deyirəm, mən hərdən davakaram. Davakaram mən. Amma inanın, mən buradan yenə də deyirəm, bu qəribə bir hal alındı. Yəni, bu ümumiyyətlə belə şey olmamalıydı. Amma, yəni, bayaq göstərdiniz artıq. Mən yenə deyirəm ki, Elxan mənim həm dostumdur. Həm mənim sirdaşımdır, həm də yenə də deyirəm, biz bərabər bu yolda o çətinliklər ki, keçmişik, mən bütün çətinlikləri bizi kimi keçməyə arzulayıram bütün gənclərə. Yəni, çətinliyi çəkin, narahat olmayın. Amma mən yenə də deyirəm, Elxan o qədər, yəni mən birinci dəfədir bunu deyirəm, Elxan o qədər söz başa düşəndir. O qədər məni başa düşəndi, o qədər evlatların başa düşəndi, o qədər ata-anasın başa düşəndi, o qədər öz qohum ağrəbələrim və mənim qohum ağrəbələrimi başa düşəndi. Hər kəsə o qədər yer qoyur, yol qoyur ki. Məsələn, mən elə vaxt olu yenə deyirəm, biraz əsab, amma görsən, o əsabı halda da olanda deyirəm ki, sən necə davranırsansa, mən də elə davranmalıyam. Yəni, bu şeylər bizim aramızda, yəni mən öz ruhumda, mən onu tuturam ki, yəni Elxan belə elədi, yəni mən də gərək Elxan kimi eləyəm, yəni. Amma yenə deyirəm, mən biraz davakaram əslində. Amma Elxan davakar insan deyil. O ailədən, o ailədən, mən məsələn qaynatam, dəfələrlə efirdə də olub. Qaynatam və qaynanam. Onlar çox belə sakit və belə çox imanlı insandılar. Ona görə, Elxan, çox sağ ol. Mən belə bir ailə sizə də arzulayıram. Təşəkkür edirəm. Çox sağ olun. Allah ailənizi qorusun. İnşallah Məhmədin toyunu hazırlaşırıq biz. Bilirsiniz də.